الركن الأول من أركان الإسلام تقول أشهد، ما معنى أشهد أو الشهادتان؟ İslamın rükünlərindən birincisi şəhadət kəlməsidir. İki şəhadətdir. Və bu şəhadət nə deməkdir? Naam. Əşhad ay uqirru bi qalbi, natiqan bi lisani, amilan bi jawarihi. Şəhadət o deməkdir ki, mən qəlbimlə iqrar edib, dilimlə söyləyib, əməllərimlə bunu yerinə yetirirəm. Alla ahad yastahiq an yu'bad. Kul ma ubida min dunillah ibadatu batila wa uthbit al-ibada lillah wahdahu la sharika lah. Yəni mən bununla isbat edirəm ki, ibadəti Allahdan başqasına, heç kəs ibadətə layiq deyil və bir ibadəti Allahdan başqa ibadət olanların hamısını inkar edirəm və ibadətin hamısını Allah Azza və Cəllə üçün isbat etmiş olurum. Nə? La ilahe illallah bina. Hada al-bina yaqum ala amudayn, yaqum ala ruknayn. Law asqatna amud inhara al-bina. Bu la ilahe illallah kəlməsi bir bina kimidir və bu iki dirəyin üzərində durur. O dirəkdən hər hansı biri olmazsa o bina çökər. Ar-rukn al-awwal تنفي تكفر بجميع معبد من دون الله. الركن الثاني تثبت العباده لله وحده لا شريك له. Onun birincisi Allah'tan başka ibadet olanların hamısını inkar etmeyi ve ona küfür etmeyindir. İkincisi ise ibadetin hamısını Allah Azze ve Celle'ye ispat etmeyindir. وتشهد أن محمد عليه الصلاة والسلام عبد لا يعبد ورسول لا يكذب عليه الصلاة والسلام. İkincisi de şahadet edirsen ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın kuludur. Allah'ın kulu dedikdə ona ibadət olunmaz. Eyni zamanda o Allah'ın rasuludur. Allah'ın rasuludur dedikdə o heç vaxtı yalanlanmaz. Fellezi ya'budun nebi sallallahu aleyhi ve sellem hada lem yeshhed en nebi sallallahu aleyhi ve sellem abd. Kimsə əgər Muhammed sallallahu aleyhi ve selleme ibadət edərsə, o deməli Muhammed Rasulullah kəlməsinin haqqı ilə qəbul etməyib, yəni Muhammed sallallahu aleyhi ve sellem Allah'ın abdı olduğuna şahadət etməyib. Vellezi yukezzib en nebi sallallahu aleyhi ve sellem hada lem yeshhed ennehu rasul aleyhissalatu vesselam. Və Rasulullah sallallahu aleyhi ve sellem yalanlayan isə deməli onun Allahın rasulu olduğunu qəbul etməmişdir. La bud an nuti'a an-nabi sallallahu aleyhi ve sellem fi kull ma amara bih. Birincisi peyğəmbər sallallahu aleyhi ve sellemin bütün əmr etdiyi şeylərdə ona itaat etməliyik. Və nusaddiq an-nabi sallallahu aleyhi ve sellem fi kull ma akhbara bih. Onun bizə xəbər verdiyi bütün xəbərlərdə onu təsdiq etməliyik. Və ictinab nəctənib kull ma nəhə anhu an-nabi sallallahu aleyhi ve sellem nəbtəid anhu nəcəlu fi janib və nəhnu fi janib axar. Üçüncüsü də onun qadağan etdiyi bütün əməllərdən uzaq durmalıyıq. Və əllə yu'bəd Allah ilə bimə şəra'a nəbi sallallahu aleyhi ve sellem. Yəni, nəttəbi'ə nəbi sallallahu aleyhi ve sellem və lə nəbtədi'ə fi dinilləh və Allahu ələm. Və Allah Azza və Cəllə də yalnız Muhammed sallallahu aleyhi ve sellemin bizə anlattığı kimi ibadət etməliyik. Yəni, onun yetirdiyi yola tabi olmalıyıq, onun dinində hər hansı bir bidət törətməməliyik. Düzünü Allah bilir.